Salam uşaqlar. Karantin qaydalarına tabe olaraq evdə qalın, sağlam olun. Siz sağlam olarsınızsa daha güclü olarsınız. Siz güclü olarsınızsa vətənamızla, dövlətimizlə birlikdə olarsınız. Uşaqlar bu şəkildə ərsimiz, sözanın qurulmasıdır. Siz sizinlə və uzana görə qurmaq öyrəmişik iki tərəfi və demə AB tərəfinin uzunluğu verilib. AB tərəfinə bitişik A nöqtəsində bucağı B, B nöqtəsində isə D bucağı tərazələri ilə verilmişdir. İndi tərəfinin uzunluğu AB-nin uzunluğuna bərabər olan bir D düz xətt çəkirik. D belə bir xəttin üzərinə A nöqtəsini qeyd edirik. İkinci edüs xəttə götürürük və üzərinə A nöqtəsini qeyd edirik. Sonra həm AB, eee, edüs xəttinin üzərində. Qərzarı xətti götürür, xətti götürürsüz, qollarını AB parçasıyə qədər açırsınız. cücunun A nöqtəsinə qoyub uzunluğu AB parçasına bərabər olan nöqtəni E nöqtəsini qeyd edirsiniz. Deməli, bazanın qollarını AB-yədək açdıq və cücunun A nöqtəsinə qoyub B nöqtəsini qeyd elədik. Deməli, BE parçasının E düz xəttinin üzərində AB parçasını qeyd edə bilərik. Sonra transportərə götürüb A nöqtəsində dərəcə ölçüsü a-ya bərabər olan bucaq qurulur. Bu da a bucağını transportər vasitəsilə qururuq. Biz indi burada simvolik olaraq bunları quracağıq, amma misalların həllində isə transporterlə onları dərəcə ölçülərini də qeyd edəcəyik. Sonra üçüncü mərhələdə isə B nöqtəsində transporte ilə B farsustan dey buzağını qururuq. A nöqtəsindən çəkilmiş AA şüası ilə B nöqtəsindən çəkilmiş A nöqtəsindən çəkilmiş AM şüası və B nöqtəsindən çəkilmiş BP şüasının kəsişmə nöqtəsini Q deyirik. Alınmış bu üç buza bizim bizə tələb olunan bunların da kəsişmə nöqtəsini C ilə beləsə o tərcə üçbucağı axtarlan üst üçbucaqdır. Yəni indi biz sizinlə səhifə 132-dən dərsliyin səhifə 132-ni açırsınız. 132-dəki 1 nömrəli çalışmanı həll edirik. santimetr. Bu bucaq demə, A və B bucaqlarının yəni, hər ikisinin dərəcə ölçüsü 60 dərəcədir. Deyil, bucaq ABC-nin tərəf uzunluqları və bucaq sərhədlərinə e, e, məbuq bucaqlarına görə də növünü təyin edəcək. Deməli, rahat Uzunluğu bitti, bir B düz hattı götürürsünüz. Bir avvalca. Düz götürün. Bir de düz hattı götürdük. B düz üzerinde A noktasını giydelayın. A noktasını giydelayın. anotta is tekrar ne bu düz boyunca koyursunuz ve 60 dereceğe beraber olan uzayı buluruz. Bu yapışte direksiniz. o o en şurası olsun. Və bu bucaq qurduq oldu 60 dərəcə. Sonra tərcarı götürürsüz. Tərçərin qollarını 3 sm açırsınız. Mən burada gözünü bir az fərqli götürəcəm. Siz dəftərinizdə düz santim cm yani Bu kadar 30 santim açırsınız. Karşı edirsiniz. Və gəlib burada nöqtəni qeyd edirsiniz. B nöqtəsi qeyd edirəm. A, B parçası olsun B nöbtesi. Sonra Bəstəsində dərəcə ölçüsü 60-a bərabər olan B buzağını vururuq. Transporteri yönəltməyə hazır. Sol tərəfdən dərəcə olsun, dəyən eləyəcəyik. Xətt transporterin tərəfsiz sıfıra uyğun olan hissəsini boyu düz xəttin üstünə. Hə? Burada 120 dərəcə, əgər 1 xəttdirsə transportda 2 dərəcələr göstərilibsə, yenə 60-ı götürürsüz. Yox, kəs sağdan yazılıbsa, burada 120 dərəcəyə uyğun olaraq 60 dərəcəyə uzaqdır. Burası. Və Oke, şaq çeviririk. Burada e qoşulur. Səs. İndi mən ötxəridirəm. İndi mən nöqtə əsən C ilə 45 bucaq oldu 60 dərəcə. İndi uşaqlar. Sponcanı siz də razıdınız. Siz bir istəyirsiniz ki, üç bucağın bucaqların cəmi 180 dərəcəli. İkisi 60, 60 olarsa, onda üçüncü bucağı tapmaq üçün 180-dan bucaqların cəmini çıxarırıq. Ayra birincini cəmləyəcəyinizsə 120 dərəcə.